Dekabrın ikisində yanacağın bahalaşması ilə bağlı xəbər insanlar arasında əməlli başlı çaşqınlıq yaratdı. Hətta bu bahalaşma marşrut avtobuslarında da gedişatlarının artacağı ilə bağlı şayələrin yaranmasına səbəb oldu. Gediş haqqını öz başına artıran bəzi avtobus sürücülərinə də rast gəlindi. Benzin qalxıb marşrut da qaldırır, avtomatik qaldırır. Mən 20 qəpiyə gəldim yolu, bu gün 30 qəpiyə gəlmişəm. Elə Sənan kimi digər sərnişinlər də yanacağın bahalaşmasından sonra bu cür süni qiymət artımı ilə qarşılaşdıqlarını deyirdilər. Amma məsələnin ciddiliyini nəzərə alan Tarif Şurası xəbərdarlıq etdi. Son tarif dəyişikliyindən su istifadə edənlər haqqında ciddi ölçülər götürüləcək. Bəs görəsən bu xəbərdarlıqdan avtobus sürücüləri bir nəticə çıxartdımı? Elə bu sualla sərnişinlərə müraciət etdik. Səhər yeni gəlmişəm, hələ həmin qiymətə gəlmişəm, hələ bilmirəm. Xeyr, xeyr, heç bir fərqi yoxdur. Sıxda necə idisə indi elə. Gediş haqqında fərq varmı? Xeyr. Yox. Eyni qiymət. Ha, eyni qiymət. Köynə qiymət 80 qəpik. Pirava aldım bura 80 qəpik. Yanacağın bahalaşması ilə əlaqədar olaraq gündəlik sərnişin daşıma ilə məşğul olan avtobuslarda hələ ki qiymət artımı müşahidə olunmur. Ən azından sərnişinlər belə deyir. Amma avtobus sürücülərinin bu mövzuda fikirləri tam fərqlidir. Tarif Şurasının xəbərdarlığı sürücülərin gediş haqqını bahalaşdırmasının qarşısını aldı. Bununla belə sürücülər yanacağın bahalaşmasından onlara daha çox ziyan vurduğunu iddia edir. Onlar gediş haqlarında artımın labid olmasını isə belə əsaslandırırlar. Maşının xərci borcunu ödəmir. 10 manat verirdim, 22 litre 200 tökürdüm, indi 16 litre vurur. İstər istəməz hər şeyin qiyməti qalxacaq. Almanın da qiyməti qalxacaq, meyvənin də qiyməti qalxacaq. Suni şəkildə olan şeydir. Hava ilə işləmir, hamısı neftlə, benzinlə işləyən tələbat. Mənim benzin yanacaq, mən cibimdən pul benzin töküm, havaya para tuturam ki, mən də getməsəm, məcburdur balam evdə ac qalsın. Avtobuslar əksəriyyəti dizellə işləyir, düzdür. Dizel yanacağı qalxıbsa, bugün sabah nəqliyyatın hamısı səhlədir, işə gedir, gücə gedir qardaş. Hamısı da qalxacaq, qiymətləri yavaş-yavaş qaldıracaqlar. Qeyd edək ki, yanacağın bahalaşmasından sonra Nəqliyyat Nazirliyinə gediş haqqını süni şəkildə artıran sürücülərlə bağlı bir neçə müraciət daxil olub. Nazirlik belə hallara yol verən sürücülərə və sahibkarlara ciddi xəbərdarlıq edib. Nazirliyin mətbuat katibi Namiq Həsənov deyir ki, ictimai nəqliyyatda qiymət artımı olmayacaq və nazirlik yaxın vaxtlarda bununla bağlı Tarif Şurasına müraciət etməyə hazırlaşmır. Əhməd Məmmədov, Şöhrət Babayev, Yurt Xəbər.